Təcrübəsinə söykənərək hazırladığını deyirlər. Əslində onların dilə gətirdikləri hər nümunə, hər rəqəm manipulyasiya və yalandan başqa bir şey deyil. 5000 rəqəmi, qanunda partiyaların qeydiyyatı üçün tələb edilən 5000 rəqəmi çox az sayda Avropa ölkələrinin də təcrübəsində var. Lakin aralarında çox ciddi fərq var. Azərbaycanda məclisin təsdiqinə çıxarılan qanun layihəsində partiyanın qeydiyyatı üçün 5000 üzvün siyahısı tələb olunur. Məhz üzvün. İndi baxaq, Avropanın çox az sayda ölkələrində qeydiyyatla bağlı nə tələb olunur? Avstriyada, İspaniyada, Norveçdə, Portugaliyada dövlət qeydiyyatından keçmək üçün siyasi partiyalar ölkə vətəndaşlarının petisiya şəklində sadəcə 5000 imza toplamalıdırlar. Sadəcə imza, üzvlük deyil. İsveçdə bunun üçün 1500, Rumıniyada 251, Bolqarstanda və Polşada 50, Macarstanda isə 10 üzvün deyil, məhz seçicinin imzası lazımdır. Əksər Avropa ölkələrində, həmçinin Türkiyədə partiyanın qeydiyyatı üçün heç imza da lazım deyil. 85 milyonluq Türkiyədə qeydiyyatı üçün partiyanın 30 nəfər üzv təsisçisinin olması yetərlidir. Bir göndərmədik, o təcrübəni öyrəndik. Nə ehtiyac var? Baxın, Venesiya komissiyasının sabit rəyi yoxdur, mən sizə deyim. Çexiya üçün başqa bir rəy veribdir. Tutaq ki, orada 7000 göstəribdir o üzvlərin təsisçilərinin sayını. Başqa birində eyni əhali kateqoriyasına görə fərqli rəqəmlər qoyub. Bir daha qeyd etmək istəyirəm ki, partiya üzvü deyil, sadəcə ölkə vətəndaşlarının imzası lazımdır. Lakin onu da deyək ki, Avropada heç də bütün ölkələrdə partiyalardan dövlət qeydiyyatı tələb olunmur. Məsələn, dünyanın ən inkişaf etmiş güclü dövlətlərindən olan Almaniyada partiyaların dövlət qeydiyyatı məsələsi ümumiyyətlə yoxdur. Halbuki son Bundestaga seçkilərdə 47 partiya iştirak etmişdi. İsveçrədə, Yunanistanda da eyni ilə qeydiyyat məsələsi ümumiyyətlə yoxdur. Məsələn, İrlandiyada partiyanın qeydiyyatdan keçməsi yalnız ona görə lazımdır ki, partiyanın adı namizədlərinin soyadlarının yanında qeyd edilə bilsin. İsveçdə isə qeydiyyat partiyaya öz adının istifadəsi üçün eksklüziv hüquq verir. Bütün bu ölkələrin hamısında qeydiyyat formal xarakter daşıdığı üçün heç bir ciddi tələb yoxdur. Bir daha deyim ki, hakimiyyətin 5000 üzv tələbi və bununla bağlı Avropa nümunələrinə istinad etməsi yalan və manipulyasiyadır. Yəni model var da, Avropa modeli demirik. Venesiya komissiyası rəy verir də, deyir ki, əhalinin 0,1% qədər burada təəssübkeş olmalıdır, düzdürmü? Biz də ona görə 10 min qoymuşduq ki, Azərbaycanın 10 milyon 200 minə yaxın əhalisi var, bu da olsun 10 min. Bu layihənin ölkədə siyasi partiya institutunun gerçək anlamda yox edilməsinə yönələn ikinci müddəa isə partiyaların dövlətdən asıllığını və nəzarətini gücləndirmək məqsədi ilə vaxtaşırı rejistrdə yoxlanılmasıdır. Qanun layihəsinin 7.2-ci maddəsində qeyd olunub ki, dövlət elektron informasiya ehtiyatlarından istifadə etməklə siyasi partiya üzvlərinin rejistrində olan məlumatları ildə azı 2 dəfə nəzərdən keçirilir. Digər bənddə isə qeyd edilir ki, dövlət qeydiyyatına alınmış siyasi partiyada üzv sayının 4500-dən aşağı olması halında həmin siyasi partiyanın dövlət qeydiyyatının ləğvi barədə məhkəmədə iddia qaldırılır. Hələ bunun üçün də ayrıca qurum yaradılır. Bürokratiyanı kiçiltmək əvəzinə onu daha da şişirdir, səbəbsiz yerə böyüdür. Büdcədən bəslənən əlavə məmur ordusu yaradır. Bu müddəa siyasi partiyaların işinə birbaşa müdaxilədir və onları dövlətdən asılı vəziyyətə salmaq deməkdir. Azərbaycanda bu gün 60-a yaxın siyasi partiya fəaliyyət göstərir. Bu rəqəm yaxşı göstərir deyil. 60 siyasi partiya, 60 siyasi platforma, siyasi ideya deməkdir. Hər partiyanın da öz həqiqəti var. Qəbul olunacaq bu qanun sərt olmalıdır. Halbuki partiyanın ayaqda qalıb qalmamasına dövlət deyil, seçki qərar verməlidir. Daha doğrusu, vətəndaş. Seçkidə vətəndaşdan səs ala bilməyən, insanların etimadını doğrulda bilməyən partiya onsuz da öz-özünə siyasi səhnədən yox olub gedəcək. Rəqabətli sistemin qaydaları bunu deyir. Yarışlarda özünü sübut edə bilməyən idmançı
yarışlara qatıla bilməyib çıxıb gedir. Bizə yaxın olan Türkiyənin təcrübəsinə baxaq. 90'lardan bu yana nə qədər məşhur, hətta hakimiyyətdə belə olan siyasi partiyalar var idi ki, sonrakı dönəmlərdə vətəndaşın səsini və etibarını qazana bilməyib, siyasi səhnədən ümumiyyətlə yox olub getdilər. Onları dövlət ləğv etmədi. Güncəllədik. 2012 sonuna qədər kurulan 280 partisinin kaçı seçimə girmiş? 53. Peki tek bir kere girenleri çıktığımızda 53-24. Siyasi partiyaların yaratılması, qeydiyyatı, qeydiyyatının ləğvi vs. müddəalar üzrə hüquqi bazasını təşkil edən və Azərbaycanın da imza attığı bir sıra beynəlxalq sənədlər, konvensiyalar, aktlar mövcuddur. İstər ATƏT-in insan haqları və azadlıqlarla bağlı mövcud sənədlərində, istərsə də Avropa Şurasının Venesiya Komissiyasının sənədlərində, tövsiyələrində açıq aydın qeyd edilib. Dövlətlərin qəbul etdikləri qanunlar partiyaların yaradılması və fəaliyyəti üçün heç bir halda həddən artıq tələblər qoymamalıdır. Əksinə, bərabər şərtlər altında bir-biri ilə yarışa bilməsi üçün tam azad şərait yaratmalı və hüquqi təminat verməlidir. Belə ki, Venesiya Komissiyası Katibliyinin siyasi partiyalar sahəsində Qabaqcıl Təcrübə Məcəlləsinin hazırlanmasına dair qeydində göstərilir ki, siyasi partiyalarda azad birləşmə prinsipini pozan problemlər mövcuddur. Məsələn, bəzi ölkələr siyasi partiyaların qeydiyyatdan keçməsini tələb edirlər. Əslində, qeydiyyat proseduru öz-özlüyündə siyasi partiyalarda birləşmə hüququnu pozmasa da, lakin qeydiyyat üçün əvvəlcədən tələb olunan bəzi şərtlər Avropa standartları ilə ziddiyyət təşkil edə bilərlər. Ziddiyyətlər bunlardır. 1. Üzvlərin minimal sayı ilə bağlı tələb və 2. İllik yenidən qeydiyyat. Siyasi partiyaların fəaliyyəti üçün əsas insan haqları və azadlıqlarını məhdudlaşdıran istənilən məhdudiyyət insan haqlarına dair Avropa Konvensiyasını və digər beynəlxalq sənədlərin mövcud tələblərinə cavab verməlidir. Partiyaların qeydiyyata alınmaması və yaxud qeydiyyatının ləğv edilməsi yalnız Venesiya Komissiyasının 1999-cu ildə hazırladığı sənəddə nəzərdə tutulmuş hallarda baş verə bilər. Həmin hallar bunlardır. Əgər siyasi partiya zorakılığı təbliğ edərsə, yaxud demokratik konstitusiyalı quruluşu devirmək üçün siyasi vasitələrdən istifadə edərsə və bununla da hüquq və azadlıqları pozarsa, həmin siyasi partiyanın qeydiyyatı ləğv edilə bilər. Hakimiyyətlər üzvlərin sayı, qurultayların keçirilməsi vaxtları, regional şöbələrin fəaliyyəti və s. bu kimi məsələlərə görə partiyaların fəaliyyətinin siyasi və digər vasitələrlə istənilən nəzarətindən çəkinməlidirlər. Bu sadaladıqlarım beynəlxalq sənədlərdə qeyd edilən müddəalar və tövsiyələrdir. Biz ilk növbədə qanun layihəsinin prinsiplərini və beynəlxalq tələbləri nəzərə almalıyıq. Bizim hər birimiz bilir, Azərbaycan artıq Avropa məkanının tərkib hissəsi olduğu üçün ilk növbədə Avropanın qabaqcıl dövlətlərinin təcrübəsi nəzərə alınmalı idi. Milli Məclisin təsdiq etmək istədiyi layihəni müdafiəyə qalxan hakimiyyət nümayəndələri had desələr də ki, layihə beynəlxalq qanunvericiliyə və Avropa təcrübəsinə söykənir. Venesiya Komissiyasına göndərilib, təəssüf ki, bunlar hamısı yalandır və beynəlxalq sənədlərin, həm də Avropa təcrübəsinin manipulyasiyasıdır. Yəni, faktların təhrif edilməsi və özünə sərf edən şəkildə təqdim edilməsi.